Tovuz polisi əlində odlu silah saxlayan şəxsi saxlayıb, rayonun Əyyublu kənd sakini kafelərin birinin qarşısında ictimai asayişi pozmaq istəyib. Onun bu niyyətinin qarşısını polis alıb. Bu zaman ərazidə xidmət aparan qovlar polis bölməsinin əməkdaşları həmin şəxsin əlindən silahı alarkən havaya atəş açılıb, sonuncu tüfəngi ataraq qaçıb. Lakin çox keçmədən həmin şəxs saxlanılıb. Araşdırmalar zamanı məlum olub ki, o Şəmkir rayon sakini əvvəllər oğurluğa görə məhkum olunmuş Eynur Həsənovdu. İfadələr işlətməklə əlində olan silahla bir dəfə havaya atəş açıb, Mayıs Abbasova müxtəlif dərəcəli bədən xəsarəti yetirəcəyi hədəsi ilə müşayiət olunan qərəzli xuliqanlıq hərəkətləri etmişdir. Onun istifadə etdiyi tüfəngin müvafiq sənədlərinin olmadığı, həmçinin həmin gün qeyd edilən kafedə sərxoş halda həmkəndlisi ilə mübahisə etdiyi də müəyyən edilib. Mən də işmişdim, təzən getdim evə. Birdən silah götürüb keyfli havasına gəlmişəm. Eynur Həsənovdan götürülən odlu silah ekspertizaya təqdim olunub. Onun əməlinə istintaqın yekununda hüquqi qiymət veriləcək.